Bundan əvvəl mən verdiyim, yəni kanala verdiyim müsahibələrdən, bəlkə də izləmişsiniz və yaxud yox, mən Medeira Klinikasında işləmişəm 2016-2017-ci illərdə və bu zaman Medeira Klinikasında bir çox haqsızlıqlarla üzləşmişəm. Ona görə də burada mən Azərbaycan Respublikasının dövlət prezidenti, özdə əlaxsus da indiki zamanda bu ağır cəhbə, döyüş, müharibə zonasında olduğumuz bir zamanda həqiqətən ürəkdən ona minnətdarlığımı bildirərək və səsimi ona çatdırmaq istəyirəm. Tək ona yox, eləcə də Azərbaycan Respublikasının baş prokuroru, hörmətli Kamran müəllim Əliyevə, Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin bütün orqanının rəisi və işçilərinə də həqiqətən həm ürəkdən can sağlığı arzu edərək və həqiqətən də onlardan xahişimi istəyirəm nəzərə alaraq səsimi həqiqətən yuxarı orqanlara çatdırsınlar. Demək, mən orada 178 min Azərbaycan manatı məbləğində qanunsuz, qeyri-qanuni, sənədsiz ölkəyə keçirilən aparatlar almışam və sonra bu aparatların sənədlərini tələb eləyəndə mən başa düşmüşəm ki, bu aparatları mənə satmaqda əlbir olan Qaraxan Əliyev və onunla İran vətəndaşı Həsəni olublar. Mən bunları, bu saxtakarlıqlarını, bu belə deyək, etdiyi pis əməllərinin nəticəsini araşdıraraq orada bir araşdırma aparmışam klinikada işləyəcəkdə və orada İran klinikası, Azərbaycan Respublikasında Qızıl Aypara Cəmiyyəti adlanan İran klinikasının xeyriyyə fondu olaraq bura Azərbaycana göndərilən 1 milyon dəyərində dərman preparatlarının gizlin, yəni oğurluq demək olar ki, yolla çıxarılıb satılmasını aşkara çıxarmışdım və bununla əlaqədar mən bütün orqanlarımıza, Azərbaycan Respublikasının Prezident Aparat Administrasiyasına, Milli Təhlükəsizlik Xidmətinə, bütün orqanlarımızın hamısına müraciət etmişdim. İndi hal-hazırda mən özüm çox pis vəziyyətdə, həm yoldaşım İran İslam Respublikasının Cənubi Azərbaycan bölgəsinin vətəndaşı olaraq yəni orada pis vəziyyətdə. Çünki orada sıxışdırılaraq, yəni mənim bu yoldan dönməyim üçün, haqq yolundan dönməyim üçün, bu yoldan imtina eləməyim üçün yoldaşıma çox böyük təziklər göstərilərək mənə demək olar ki, sifarişlə cinayət işi açılıb, yəni 147-ci maddə ilə, yəni bunu hüquq işçilərimiz çox gözəl bilir, 147-ci maddə xüsusi ittiham qaydası ilə böhtandır. Yəni bunu sanki mənim yalandan böhtan ataraq cinayət işi açılmamaq xüsusi sifarişi qaydayla, xüsusi sifarişi qaydalı buna nail olmuşlar. Mən buradan xahiş edirəm, dönə-dönə, mənim iki körpə balama, mənim özümə və mənim Azərbaycan Respublikasından kənarda olan, həqiqətən bu dəqiqə çox əziyyət, çox sıxıntı çəkən İran İslam Respublikasında Cənub Azərbaycan Təbrizdə yaşayan yoldaşıma kömək edərək, bu işdə kimin əli var və bu işdə, bu saxtakarlıqda kimlər iştirak ediblərsə, onların hamısının cəzasına çatmasına xahiş edirəm, xahiş edirəm nail olasınız. Hörmətli Prezident, hörmətli Kamran Əliyev, hörmətli Dövlət Təhlükəsizlik Xidməti, yəni onun hətta rəisi Əli müəllim Nağıyev, sizdən dönə-dönə xahiş edirəm. Yəni bunu aşmaqda həm böyük bir Azərbaycan Respublikasına böyük mənafi, böyük belə xeyir vermiş olarsınız, həm də məni və mənim yoldaşımı, mənim iki körpə uşağımı demək olar ki, bu belə deyək, mənə qarşı açılmış xüsusi sifarişli və məni haqq yolundan döndərmək üçün yenə də vurğuluyuram, açılmış xüsusi ittiham qaydası ilə cinayət işinin, yəni demək olar ki, nahaqdan, yəni haqsız olaraqdan olduğunu sübuta yetirmiş olarsınız. Çox sağ olun.